İnsanı dəhşətə gətirən qəza gün orta saat 12:45 radələrində Nizami rayonu ərazisində, Mərkəzi prospektdə, Şəfa stadionunun yaxınlığında qeydə alınıb. Koroğlu metro stansiyası istiqamətindən yüksək sürətlə gələn Mercedes markalı avtomobil maniyəyə çırpılaraq yolun əks hərəkət hissəsinə düşüb. Həmin yoldan gələn Toyota Prius markalı avtomobil Mercedesə çırpılıb. Vay, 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 çırpılsın, vay. Ay Allah! Subhanallah! Ay Allah! Allahu Ekber, ay Allah! Ay Allah! Ay qardaş! Gəl çıxar! Ay Allah, vay vay. 3 nəfər hadisə yerində həyatını itirib, 2 nəfər isə yaralanıb. Toyota markalı avtomobildə olan sərnişin xəstəxanaya çatdırıldıqdan bir müddət sonra, sürücü isə axşam saatlarında dünyasını dəyişib. Bununla da qəza qurbanlarının sayı 5-ə çatıb. Həyatını itirənlərin adları açıqlanıb. Qəza zamanı 26 yaşlı Vüqar Abdullayev, 29 yaşlı Pərviz Əlizadə, 29 yaşlı Aytəkin Allahyarova, 22 yaşlı Könül Namazova və 26 yaşlı Jalə Aslanova dünyasını dəyişib. Araşdırma zamanı Mercedes markalı avtomobilin sürücüsünün əvvəllərdə xeyli sayda sürət həddini aşmasıyla bağlı barəsində elektron protokollar tərtib olunduğu da məlum olub. Odur ki, əziz sürücülər, sizlərdən xahişimiz eyni zamanda tələbimiz ondan ibarətdir ki, sürət həddini aşmayın, özünüzlə yanaşı digər yol hərəkəti iştirakçılarının həyatlarına təhlükə atmayın. Faktla bağlı cinayət işi açılıb, qəzanın baş vermə səbəbləri araşdırılır. İsmail Əmirli, ATV Xəbər.